Ürəyinə stent qoyulmuş xəstədə və ya açıq ürək əməliyyatı keçirmiş xəstələrdə stentin tutulması, damarın darlığının yenidən əmələ gəlməsi və infarkt ola bilərmi? Təəssüflər olsun ki, bəli, ola bilər, amma stent qoyulmamış və əməliyyat keçirməmiş xəstələrə nisbətən bunun ehtimalı çox aşağıdır. Stent qoyulandan sonra və ya əməliyyat keçirmiş xəstələr dərman müalicələrini tam düzgün aparmalıdırlar. Ondan əlavə bunlarda şəkərli diabet varsa, xolesterin səviyyəsi yüksəkdirsə, bu xəstələr xolesterin səviyyəsini mütləq şəkildə çox aşağı səviyyələrdə saxlamalıdırlar. Həyat tərzi dəyişdirilməlidir. Siqaret çəkirdilərsə, mütləq şəkildə siqareti tərk etməlidirlər. Gündə 2 addımlarla yarım saat yeriyiş eləməlidirlər. Qidalarına da çox ciddi fikir verməlidirlər. Yəni ki, şəkər, un məmulatlarından uzaq durmalıdırlar, vaxtı-vaxtında şəkər və xolesterinlərini kontrol etməlidirlər. İldə bir dəfə kardioloqun kontrolunda müəyyən testlərdən mütləq şəkildə keçməlidirlər. Bu şəkildə bu müalicələr tam effektiv ola bilər. Hətta açıq ürək əməliyyatı keçirmiş xəstələrin bir çoxunda damarların 20 ildən artıq açıq qaldığı görülmüşdür.